Təmir vaxtı evimizə elə bir şey etdik ki, hansı ki heç bir evdə siz bunu görə bilmərsiniz. Bunu yalnız otellərdə, mollarda və yaxud da başqa əyləncə mərkəzlərində görmək olar. Bəlkə də barmaq sayı qədər evlərdə ola bilər. Söhbət evdəki səs sistemindən gedir. Tavanda gördüyünüz bu səs gücləndiriciləri evin hər bir hissəsinə, hər bir otağına, hətta sanuzellərə də qoymaq olur. Əlbəttə ki, bu xüsusi bir sistem vasitəsilə edilir. Amma bu mütləq tavanın təmirindən əvvəl edilməlidir, çünki sonra edilməsi mümkün deyil. Əlbəttə ki, bu işdə yardımçımız da var. Texnohome-dan əldə etdiyimiz Yandex məhsulları, Alisalar bu işdə bizə çox kömək edirlər. Алиса, включи музыку. Включаю. Алиса, включи камин, пожалуйста. Başqa biri isə yataq otağındadır. Onlar bir-biri ilə bağlı olduqları üçün bir otaqdan digər otağı da idarə etmək çox asandır. Alisa ilə idarə etmək üçün səs sisteminin olmağı vacib deyil. Əgər əldə etmək istəsəniz, hər bir şey Texnohome-da sizə izah ediləcək. Məhsullar endirimdədir.